Senikap Azərbaycan çempionatının final mərhələsi keçirilib. Boçi idman növü üzrə təşkil olunan çempionatda 100-ə yaxın idmançı iştirak edib. Sonda qaliblər müəyyən edilib. Sərhədçi İdman Olimpiya Mərkəzində keçirilən çempionat beynəlxalq Boçi təşkilatı BİSFET qaydalarına əsasən təşkil edilib. Hər il olduğu kimi bu ildə Boçi idman növü üzrə Senikap Azərbaycan çempionatının final mərhələsi keçirilir. Onu da qeyd edək ki, çempionat müxtəlif yaş kateqoriyasında olan fiziki məhdudiyyəti olan şəxslər arasındadır və hazırda biz sizə çempionatdan olan görüntüləri təqdim edirik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyi, Milli Paralimpiya Komitəsi, Boçi İdman Federasiyası və Seni şirkətinin dəstəyi ilə təşkil edilən çempionatda 5 uşaq kateqoriyası üzrə 100-ə yaxın idmançı iştirak etdi. Hər il olduğu kimi Azərbaycan çempionatı keçirilir. Dekabrın 5-dən başlayaraq Peşə Rabitəsi Mərkəzində seçmə turlarımızı başlamışıq. Hal-hazırda 100-ə yaxın idmançı final mərhələsində mükafatlanmada buradadılar. Fiziki məhdudiyyəti şəxslərin ifasında milli rəqslər, musiqi nömrələri və digər çıxışlar təqdim edildi. Artıq 3-cü dəfə ki, ölkə çempionuyum. Çox sevinçliyəm. İnşallah ardı gələr. Artıq 9 ildir ki, bu idmanla məşğulam. Bugün 9 qat Azərbaycan çempionu oldum. Əziyyəti keçən hər kəsə təşəkkür edirəm. Çempionat müxtəlif kateqoriyalar üzrə finala çıxan paralimpiyaçılar arasında başladı. Bu idman növünün demək olar ki, Azərbaycanda artıq populyar olması bu idman növünə diqqətdən irəli gəlir. Mən yeri düşmüşkən belə insanlara, belə təşkilata, bizim Azərbaycan vətəndaşları təşkilatlarına da dərin təşəkkürümü, minnətdarlığımı bildirmək istəyirəm ki, bu insanların yaşamasına, onların faal həyat tərzi keçirməsinə böyük köməklər göstərir. Sonda qaliblərin adları açıqlandı. Onlara mükafat və hədiyyələr təqdim olundu. Şəfiqə Hüseynova, Fidan Şakir qızı, İlxan Axundov, ASTV xəbər.